Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, 1-ci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva mayın 15-də Qəbələ rayonuna səfər ediblər. Dövlət başçısı İlham Əliyev, 1-ci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva ümumili lider Heydər Əliyevin Qəbələ şəhərində ucaldılmış abidəsini ziyarət edərək önünə gül dəstəsi qoyublar. Qəbələ rayonunda 20 min nəfər əhalinin yaşadığı 11 yaşayış məntəqəsini rayon mərkəzindən və digər yaşayış məntəqələrindən ayıran Bum Tikanlı Abrıq avtomobil yolunun 2-ci kilometrliyində Bum çay üzərində yeni körpü və Bum qəsəbəsinə gedən 2 kilometrlik avtomobil yolu bərpadan sonra istifadəyə verilib. Prezident İlham Əliyev, 1-ci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva tədbirdə iştirak ediblər. Prezidentə yeni körpünün və yolun texniki göstəriciləri barədə məlumat verilib. Qeyd edək ki, Bum çay üzərində yeni körpü və yol Qəbələ rayonunun yol nəqliyyat infrastrukturunun yaxşılaşdırılmasına dair əlavə tədbirlər haqqında Prezident İlham Əliyevin sərəncamına uyğun olaraq inşa edilib. Uzunluğu 310, eni 9 metr olan körpü sürücülərin və vətəndaşların rahat və təhlükəsiz hərəkətinin təmin edilməsində mühüm rol oynayır. Bu körpünün tikilməsi ilə bağlı icazə verin. O tərəfdə yaşayan 11 kənd və 20 min əhali adından sizə minnətdarlığımı bildirirəm. Onların əlaqəsi necə idi? Bu 20 min əhali bu rayonla ümumiyyət əlaqə kəsilmişdir. Siz o vaxt biz bax belə çay bu çayın deməli cənab prezident eni 703 metrdir və bu bizim ən təhlükəli dağ çaylarından biridir. Və sululuq burada həddindən çox olur. Biz o vaxt bu suyu biz belə eləyirdi, borulara yeniləndirirdi və insanlar gedirdi. Bir dənə güclü yağışla yuyub gedirdi və bu insanlar rayona gəlməkdən ötürü 30-35 km məsafə qət eləyirdi. Bu layihənin icrası əhalinin məşğulluğunun təmin edilməsində və rayon mərkəzi ilə əlaqəsində mühüm rol oynayır. Siz o vaxt 2011-ci ildə xatırçısı Olimpiya kompleksinin açılışında göstəriş verdiniz. Şəhəri bu tərəfə biz istiqamətləndirək. Bəli, şəhəri Salma ilə bağlı. Bəli, ondan sonra biz bu tərəfdə təhsil mərkəzi, bir sınıf uşaq bağçası, yalnız sürdürmə məntəqəsi və indi də sizin müvafiqsəniz camınızla 160 yerlik 5 hektar ərazidə xəstəxana kompleksi. Bəli, xəstəxana kompleksi tikilir və artıq bu insanlar bu infrastrukturdan genişlənir. Artıq gediş-gəliş var, işə cəlb olunurlar. 6-8 dəqiqə rayonun mərkəzindədirlər. Amma əvvəl 35 kilometr. Və bu qış aylarında ümumiyyətlə buradan gediş-gəliş yox idi. Ona görə bu əhali həmişə sizə minnətdardır. Prezident İlham Əliyev, 1-ci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva Qəbələnin Nic qəsəbəsində yerləşən Müqəddəs Məryəm Ana Alban kilsəsində doğulublar. Ölkə rəhbərinə və 1-ci xanıma kilsədə görülən işlər barədə məlumat verilib. Müqəddəs Məryəm Ana kilsəsi 2019-cu ildə Heydər Əliyev Fondu tərəfindən bərpa olunmağa başlamışdır və 2020-ci ildə 44 günlük müharibə zamanı noyabr ayında bərpa işləri bitirilmişdir. Buyurun, tanış ola bilərsiniz ilkin vəziyyətlə. Bu vəziyyətdir. Bəli. Gün bəzi də yox idi, uçmuşdur. Bəli, uçmuşdur. Bərpa zamanı tikilinin 50%-ına yaxın kərpiçləri, daşları dərt olunmuşdur. Əziz bizim prezidentimizsiniz, biz xoş gəlmişsiniz. Sağ olun. Məryəm Ana kilsəsinə xoş gəlmişsiniz. Allah sizi qorusun, Allah Azərbaycanı qorusun. Sağ olun, çox sağ olun. Həmçinin həyat yanı sahə abadlaşdırılmış, sahəsi hasarlanmış, vəftiş üçün bulaq yaradılmış, üç görməkçə yaradılmışdır. Bulaq hardadır? Buradadır. Bəli, 3 bulaq. Salam əleyküm. Salam əleyküm. Xoş gəlmisiniz. Xoş gəlmisiniz. Salam, xoş gəlmisiniz. Salam əleyküm. Xoş gəlmisiniz. Salam əleyküm. Xoş gəlmisiniz. Xoş gəlmisiniz. Salam əleyküm. Xoş gəlmisiniz. Salam əleyküm. Xoş gəlmisiniz. Tavanı, döşəməsi dəyişdirilmiş.
kilsə ilkin olaraq 12-ci əsrdə tikilmişdir aşağı hissəsi. Onların dağıntılarını da siz görə bilərsiniz. Biz onların bəzilərini bərpa eləmişik. İkinci hissə isə 1898-ci ildə davam elətdirilmişdir və bərpa olunmuşdur. Ha, belə uçmuş vəziyyətdə idi. Gördünüz, bəli. Çox pis vəziyyətdə idi. Bərpa zamanı Afina xəritəsinə uyğun olan işlər aparılmışdır. Həm daxili, həm xarici tərtibata heç bir xələl gətirilməmişdir. Və biz çalışmışıq ki, o vaxt tikinti zamanı istifadə olunan tikinti materiallardan istifadə edirik. Bu kərpişlər yeni... Bəli, 1898-ci ildə onu tikilmişdi. Biz bu kərpişlərin təqribən 50%-ını dəyişdirmişik. Ancaq köhnə kərpişlərdən istifadə edirik. Mən Leyla danışmışdı. Ki, burada olarkən bu söhbət əsnasında məsələ qaldırıldı bu küçəylə bağlı. O da indi Bakıya gələn kimi dərhal məsələni qaldırdı və ondan sonra bərpa işlərinə start verilmişdir. Və bildiyiniz kimi 2-ci Qarabağ müharibəsi dövründə bu kilsənin açılışı olmuşdur. Evet. Aynı yerdisində, hər gündə açılış olmuşdur. Bəli. Yenidən açılış olmuşdur. Bizim müdür prezidentimiz Leyla xanım tək sizin qızınız deyil, bu bizim qızımızdır, bu de qızıdır. Bir xatirin, bəli, bu kilisəni bizə hədiyə elədi. Bu, baxmayaraq ki, pandemiya, tüm ili, 44 gün müharibə, bir gündə bərpa işlər burada dayanmadı. 9 xalq nümayəndələri burada çalışıblar. Çox sağ olun. Bu de xalqın çox böyük tarixi mirası var və indi həm Qəbələ rayon ərazisində və eyni zamanda azad edilmiş torpaqlarda siz gedirsiniz, ibadətini edirsiniz, həm Xudavəngdə, həm Ağoğlanda. Orada digər də Udi xalqına məxsus olan məbədlər var. Onların böyük hissəsi elə dağılmış ya da ki, yarı dağılmış vəziyyətdədir. Onları da bərpa edəcəyik. O kilsələrə də siz gedəcəksiniz. Siz indi Xudavəngdə bir neçə dəfə olmuşsunuz? Olmuşdur. Bir ayın 11-də gəlmişdik Laçından, Ağoğlan kilsəsindən gəlmişdik. Olmuş, 7 dəfə səfərimiz oldu, cənab prezident. Çox yaxşı. Bundan sonra da olacaq. Çünki bu böyük bir tarixi irsdir, bizim mirasımızdır. Və bu günlərdə Şuşada Xarı Bülbül Festivalında Udi xalqının nümayəndələri orada çıxış etmişdilər və sizdən olan nümayəndə də var idi orada. Bu da bir də onu göstərir ki, bütün Azərbaycanda yaşayan xalqlar bir ailə kimi yaşayır. Və uzun fasilədən sonra Şuşada təşkil edilmiş Xarı Bülbül Festivalının ilk günündə Azərbaycanda yaşayan xalqlar səhnədə çıxmış və öz mədəniyyəti nümayiş etdirmişlər və eyni zamanda bizim birliyimizi biz hamımız nümayiş etdiririk. Və bu kilsənin bərpa edilməsi də bizim birliyimizi təcəssüm etdirir. Bəli, sağ olsun Heydərə Fondun işçiləri. Yoxan, sizi öz təşəkkürümüzü bildiririk. Bizim çox gözəl iş görüblər bərpa işlərinə. Hamı biz təbrik edirik bu bayramı görə. Sağ olun, edək. Bir kuryan çaydan bu daşları tapdıq, onları kestik. İlkin konsepsiyaya uyğun olaraq dəyişdiyiqları qədər bəyik. O orijinal oldu nəfər, ona görə kürmələmişim. Həmçinin kərpiçlər. Bəli, bəli. Çıraqlar, yaşıqlandırması deyə gələyətlər. Hamısı qədim konsepsiyaya uyğun olaraq. O stildə. O stildə, bəli, bəli. Cənab Prezident, bu vaxtda Azərbaycanın ən böyük kilsələri, katedral kilsələri, müqəddəs Məryəm adı, 3 dənə bəyəm. Həm Qiyasdan, həm də ən böyük kilsələrdən biridir. Alban kilsələri çox zaman, çox elə tərtibatı çox geniş olmayıb. Ona görə biz o konsepsiyaya sadə olur. Demək, ikonalı olmayıb, çox sadə olur. Bir şey edir ki... Sovet vaxtında istifadə olur. Bura fındıq skladı. Ambar olur. Qalxız dövründür. Sonra müstəqillik dövründə burada bir kilsə bərpa olundu. Mədəniyyət Naziri Norveç Hümayət Təşkilatı, azıq Turk ilə gələndə. Bəli, bəli. O lider olanda o vaxtdan bizdə o kilsə bərpa olundu. Sonra bu kilsəndə bizim Leyla xanımın dəstəyi ilə bizim bu bir kilsə bərpa olundu. Kiş kəndindəki kilsə bundan kiçikdir. Çox əski birinci kilsədir. O balaca. O bir, bəli.
forması. O birinci kilisədir. Ən birinci kilisədir, ən qədim kilisənin arası deyilir. Ən qədim kilisədir. Can Prezident, biz Alban konsepsiyasını alınmalıq. Ermənilər bunlar özünləşdirilmişdilər. Adətən ermənilərdə Qriqoryan kilisəsində altar hissəsi daha hündür olur. Albanlarda isə üç pləkandan ibarətdir. O çox memarlıqsa əsas fərqli elementdir. Biz onun üstünü açanda gördük ki, ermənilər onun üstünü, bunların üstünü bağlamışdılar, sizinlə bağlamışdılar. Bunları təmizlədik Alban xaçlarından. Alban, burada da var, burada da var. Bütün üstünlarda altarı da sementle bağlamışlar, uzuvlar, kök tarafından uzuvlar, hamısını bağlamışlar. Ümumiyyət Alban kilisəsi fərqlidir, erməni kilisəsi. Simvollar fərqlidir, metrə çox. 19-cu əsrdə bütün Alban tarixi mirasını özgürləşdirmək istəmişlər. Çalışıblar ki. Bu zənginizdən almışlar. Bəli, bəli. Biz sadəcə imtina eləyib saxladıq. Baxdı ki, biz erməniləşdirmişik. Evet. Etnos kimi erməniləşdirmişik. Bilirəm, onların məqsədi oydu. Məqsədi oydu ki, biz onların içində qayınan əriyə. Və cənab Prezident, çox maraqlı bir fragment sizə gətirdim. Bu sinəkdə tapılan, deməli, müqəddəs Katarina kilisəsində tapılan əlyazmalardır. Burada dünyanın ən məşhur lingvistlər tərcümə edib Alban əlifbasıdır. Görürsünüz? Hansıdır budur? Bəli, bəli. Alban əlifbası. Görürsünüz nə tərcümə? Çox maraqlıdır bizdə. Özü 9 ilə tənis tərcümə edib Urdu dilinin əsasında. Deməli, bu əsas onu göstərdik ki, Albanların demək öz əlifbası 100 il erməni kilisəsinə qalaq olur. Olur. Bu məşhur Avropa alimləri təsdiq olunmuş kitabdır. Sonra hər bir vərəqi görürsünüz, orijinallar. Mən özüm Sinayda olmuşam, görmüşəm. Hə, görmüşsünüz onları. O məşhur lingvistlərlə bizə Zazaliksizdir, sonra Gipertdir bunlar. Sonra bu kimbə görürsünüz orijinallar. Bu əlifbanı təbliğ eləmək lazımdır. Yavaş-yavaş onu istəyir təbliğ eləmək. Biz indi Latin grafika ilə işləyirik 49. Sonra bu həmin kitabı orijinalla 9 ildə tərcümə ediblər alimlər. Siz indi gələk bu əlifbada indi Mədəniyyət Naziri ilə birlikdə indi işləyərik, kitablar da dərc olunsun, uşaqlar da bu əlifbanı bilsinlər ki, bu bərpa olunsun. Çünki bu əlifba demək olur ki, istifadə olunmur. Ona görə bərpa eləyək. Elmlər Akademiyası, Mədəniyyət Naziri. Kopyanı vermişik, onlar da işləyəsinlər. Heydər Əli Fondu da məşğul olun. Bu əlifbada kitablar da dərc olunsun və uşaqlar da bu əlifbanı bilsinlər ki, bu əlifbanı biz bərpa edək. Cənab Prezident, bizim müqəddəs kitab birinci dəfə Latin dilinin əsasında tərcümə olunub. Onu sizə veririk. Birinci dənə, bunu heç təqdimat eləməmişik. İvel, Girk, nədir? Müqəddəs kitab. Alban dilində. Özümü tərcümə edək. Özü də rahat görün tərcüməçidir, bir tərcüməçidir. Biz bunu 49 hərflə istifadə edirik. Maddadan kitab. 49 hərf var. Qədim 52 deyil. Biz bunu 49 eləyirik ki, biraz yüngül olsun kompüterdə işləmək. Sonra burada məktəblərdə bizim ana dili dərsi keçir, Latin dilinin əsasında 4-cü sinifə kimi. Çox yaxşı və Alban dili də gərək yaşasın. Bütün yəni, udilər bilməlidirlər, mütləsiz. Udilər hamısı bilirlər. Udilər bugün Azərbaycan dilini çox gözəl bilirlər. O öz ilində, Azərbaycan dili dövlət dilidir. Amma Alban dili təkcə məişətdə yox, yəni geniş burada udilər arasında istifadə olunmalıdır. Yəni müqəddəs kitablar buraxırıq, təqvimlər buraxırıq, eləyirik, yavaş-yavaş bərpəliyik bunlardır. Çox yaxşı. Siz noyabrın 24-də Ağdamda, Meçidin önündə, mən də 4 gün sonra mən də orada idim, Robert mənim də orada idim. Siz bütün dünyaya bəyənərdiniz ki, işğal olmuş torpaqlarda biz bərpələcəyik kilisələri, meçidləri, manastırları, udi qardaşlar burada gələcəklər. Siz bizi yaşatdınız. Biz getdik. Biz getdik. Biz Tuğda da deyən sözə də gəldik. Udi qardaşlar bura gələcəklər. Bir də dedik ki, gəldik. Bəli, biz gəldik. Tarixi ədalət bərpa edir. Can sağ olun, uzun ömür. Sağ olun, sağ olun. Allah sizin ailənizi qorusun. Biz həmişə daimi dua eləyirik bu kilisədə, bizim Yerisi adında kilisədə, Qarabağda da. Sağ olun, bütün Udi qardaşlarımıza salamlarımı çatdırın, bütün icma nümayəndələrinə. Həmişə, siz bilirsiniz, birinci dəfə deyirik ki, mən buradayım. Üçüncü dəfə. Bəli, bəli, çox gözəl yaddımlar. İkinci dəfə gələndə məktəbin açılışında. Məktəbdə oldu, birinci açılışdır. Bəli, indi mənə dedilər ki, bir məktəbin də təmirinə ehtiyac var. O göstərişi də verəcəm.
Məktəbdə 68-ci ildə tikilmiş məktəb yararsız vəziyyətdədir. Sərəncam da imzalanacaq ki, o məktəbi də bərpa edəcək. Və bütün başqa işləri də nə lazımsa, mən hər zaman sizin yanınızda. İki məktəbimiz var, hansıda 150 ildən çoxdur yaşı. İki məktəb. Çox gözəl etnografik muzeyimiz var. Təmirə ehtiyacı olan da iki məktəbdir, yoxsa bir məktəb? Çünki mənə 4 nömrəli məktəb dedilər. Bir də hansıdır? Bir nömrəli məktəb var. Bir və 4. Bəli, bir və 4. Onu həmən məktəbin həyətində kilisə də var. Amma bir nömrəli 150-dən çoxdur yaşı. O bir məktəblər necə vəziyyəti? O da pis. Bəli. Bir məktəb 72-ci ildə yanaşı məhəllə. Cənab bu cavablar bizim gənclər üçün gələcəkdə bizə böyük bir ehtiyac idman kompleksinə təşkil edəyərik. Bəli. Burada kənddə də yer var burada. Var. Həmin məktəbin həyətində yer var. Həmin bir yer var. Yaxşı. Onda siz məşğul bu bir nömrəli məktəbdir. Bəli, bir nömrəli məktəb. Qalan hissəsinə çox dəstək görür. Onda çox bir nömrəli məktəblə bağlı yəqin ki, Heydər Əliyev fondu bütün işləri görəcək. Təmir, idman, 4 nömrəli məktəbdə dövlət xəstəliklər. Həmin kilisə həyətindədir. Həmin o mən olduğum kilisə həyətindədir. Bu kilisənin yanında. Gedək baxaq bura. Gedək. Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva Qəbələnin Nic qəsəbəsində bir saylı orta məktəbdə və müqəddəs Yelisey adına Cotari kilsəsində olublar. Məlumat verilib ki, 1857-ci ildə inşa edilən bu məktəbdə hazırda 135 şagird təhsil alır. Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva kilsədə şam yandırıblar. Bildirilib ki, Nic qəsəbəsindəki bu kilsə Heydər Əliyev fondu tərəfindən 2006-cı ildə əsaslı bərpa olunaraq Alban Udi Xristiyan dini icmasının istifadəsinə verilib. Bax, bizim simvolumuzdur. Görürsün, bax, bizim kilsənin simvolu. Görürsün, bunlar onlar. Bu Alban kilsənin simvolu. Orada olan o xaçın təsviri. Bəli. Ayda bir günə. Cənab, 8-lik bizə müqəddəs 8 dənə xaçdır. Yəni 12 dənə apostol 8-lik. Bunu biz girəndə Tuğdu da gördük. Müqəddəs Yelisey kilsəsi 1823-cü ildə tikilib. Tolerantlığın kiçik modeli olan Nic qəsəbəsində hazırda 3 kilsə və 2 məscid var. Dünyadakı 10 minə yaxın Udinin 4 minə yaxını Qəbələnin Nic qəsəbəsində yaşayır. Qəbələ dəmir yolu vağzalının Vəlləki stansiyası Qəbələ bir xətli dəmir yolunun da açılışı olub. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyeva açılışda iştirak edib. Dəmir yollarının müasirləşdirilməsi ölkəmizin iqtisadi potensialını nümayiş etdirməklə yanaşı, həm də sosial sahənin inkişafına yüksək diqqətin real göstəricisidir. Prezident və birinci xanıma məlumat verilib ki, hazır vəziyyətə gətirilən Ləki stansiyası Qəbələ bir xətli dəmir yolunun tikinti işlərinə 2018-ci ildə başlanılıb. Dəmir yolu xətti ox üzrə 42,3 kilometr, yan yollarla birlikdə isə 44,5 kilometrdir. Diqqətə çatdırılıb ki, ümumilikdə layihə üzrə 122 süni mühəndis qurğusunun, Ağdaş dəmir yolu dayanacağının, Qəbələ dəmir yolu vağzalının və stansiyasının, Qəbələ dart yarım stansiyasının tikintisi, həmçinin Hacıalı yarım stansiyasının təmir işləri yerinə yetirilib.